Salam dəyərli Azastro izləyiciləri. Bugünkü mövzumuz SpaceX şirkətinin tarixdə ilk dəfə özəl bir şirkət olaraq Crew Dragon modulu ilə insanlı uçuş reallaşdıracağıdır. SpaceX şirkəti Marsa yollanmaq üçün nəzərdə tutulmuş kosmik gəmidən əlavə, həmçinin insanların yer kürəsinin orbitinə göndərilməsi üçün olan texnologiyalara da sahibdir. Onların sırasında Crew Dragon kosmik gəmisi var. Beləliklə, SpaceX şirkətinin CEO-su Elon Musk, NASA agentliyinin rəhbəri Jim Bridenstine ilə birlikdə Crew Dragon kosmik aparatının beynəlxalq kosmik stansiyaya idarə olunan uçuşun reallaşdırılmasına hazır olduğunu elan edib. Bu barədə The Verge saytı xəbər verib. Bununla yanaşı, həmin uçuşun nə zaman reallaşdırılacağı barəsində də məlumat verilib. Konferans çərçivəsində NASA rəhbəri bildirib ki, əgər hər şey plana uyğun getsə, ilk uçuş bu ilin birinci rübündə reallaşdırılacaq. Hal-hazırda NASA astronautlarının kosmosa göndərilməsi uğrunda SpaceX şirkəti Boeing ilə yarışır. Buna baxmayaraq bu şirkətlərdən heç biri hələ idarə olunan uçuşu təşkil edə bilməyiblər. Kommersial Crew proqramı çərçivəsində kosmonavtların fəzaya çatdırılması hələ 2017-ci il üçün planlaşdırılırdı. Lakin NASA dəfələrlə bu proqramı təxirə salmalı olub. Keçən ilin mart ayında SpaceX şirkəti Crew Dragon'un pilotsuz versiyasını beynəlxalq kosmik stansiyaya göndərmişdi. Nəticədə kosmik aparat uğurlu şəkildə beynəlxalq kosmik stansiya ilə birləşmişdi və daha sonra yer kürəsinə qayıtmışdı. Lakin bir ay sonra həmin kosmik gəmi yer səthindəki testlər çərçivəsində yandı. Crew Dragon'un əsas uğurlu komponentlərindən biri də Mark 3 adlı paraşüt sistemi idi. Həmin sistem gəminin sərnişinlərinə təhlükəsiz enişi təmin etməli idi. Qeyd etmək lazımdır ki, Crew Dragon kosmik gəmisinin testlərini NASA agentliyi çox diqqətlə izləyir. Belə ki, məhz NASA agentliyi insanların Crew Dragon vasitəsilə kosmosa uçub uçmamaları barəsində yekun fikri bildirəcək. Yeni test çərçivəsində kosmik gəminin sərnişin kapsulu vertolyotdan aşağı buraxılmışdı. Test isə plan üzrə getmədi. Belə ki, kapsulun paraşüt sistemi işə düşmədi və kosmik gəminin sərnişin kapsulu yerə çırpıldı. SpaceX şirkətinin təmsilçisi qeyd edib ki, vertolyotun havaya qalxmasından sonra sərnişin kapsulu qeyri-stabil olub. Vertolyotun pilotu sərnişinlərin təhlükəsizliyini təmin etmək üçün kapsulu əllə idarə etmə rejimində yerə buraxıb. Həmin vaxtda isə kapsulun paraşüt sistemi tam hazır vəziyyətdə deyildi. Uğursuz test zamanı xəsarət alan olmayıb. Uğursuz testə baxmayaraq, SpaceX ümid edir ki, Crew Dragon üçün nəzərdə tutulmuş və may ayında keçirilməsi planlaşdırılan Demo 2 missiyası təxirə salınmayacaq. SpaceX həm də kiçik mühərriklər ilə bağlı problemi də aradan qaldırmayıb. Məhz həmin problem nəticəsində əvvəlki testlərdə kosmik aparat yanmışdı. Həmçinin kosmik aparatın paraşüt sistemi də düzgün çalışmır. Elon Musk ilk idarə olunan uçuş startına kimi digər problemlərin də aşkar ediləcəyini istisna etmir. Buna baxmayaraq partnyorlar əmindirlər ki, bütün problemlərin aradan qaldırılmasından sonra astronautlar artıq özəl şirkətin köməkliyi ilə BKS-ə bu ilin birinci rübündə yollana biləcəklər. Konferans çərçivəsində Musk ilə NASA rəhbəri onu da qeyd ediblər ki, onlar astronautların həyatlarının təhlükəsiz şəraitdə olduqlarına əmin olmayınca həmin uçuş reallaşdırılmayacaq. Elon Musk bu tarixi gün üçün həmçinin yeni bir skafandr geyim hazırlatdırmışdır. Bu skafandr geyimin digərlərindən fərqi odur ki,
onun dizaynı tamamilə fərqlidir. O, narıncı və yaxud ağ geyimlərdən ziyadə daha yenilikçi bir dizayna əl atmışdır. Bu layihə gələcək kəşflərin bir örnəyidir. İlk dəfə özəl bir şirkət kosmik rəqabətə, kosmik kəşflərə qoşulmuşdur. Daha çox şirkətin və daha çox qurumun bu işlərə qoşulmasının elmdə böyük fayda verəcəyi şübhəsizdir. Bu layihələrin çoxluğu və böyüklüyü zaman içində daha da genişlənəcək və insanlar kosmosun kəşfinə daha çox maraq və daha çox addım atacaqlar. Crew Dragon layihəsi ilə kosmosa buraxılacaq iki insan, Doug Hardy və Bob Behnke'nin kosmosa uçuşunu izləmək üçün NASA Media TV və yaxud da SpaceX'in sosial media hesablarından izləyə bilərsiniz. Bu uçuş Türkiyə saati ilə 23:33, Azərbaycan saati ilə isə 00:33-də baş tutacaq. Sizlər bu uçuşu canlı yayında izləyə biləcəksiniz. Başqa bir fərqlilik də odur ki, bildiyimiz kimi NASA öz kosmonavtlarını, digər işçilərini NASA Astrovanla yola salırdı və onlar 14 kilometr yolu gedirdilər həmin avtomobillə. Amma bu layihədə isə Elon Musk'ın da sahibi olduğu Tesla şirkətinin avtomobili olan Model X ilə həmin Doug Hardy və Bob Behnke 14 kilometr yolu Crew Dragon'a qarşı gedəcəklər. Buradan çıxış edərək deyə bilərik ki, sanki Tesla avtomobilləri bu tarixi günü gözləyirmiş. İndi isə gəlin, Crew Dragon layihəsi ilə bağlı SpaceX'in hazırladığı simulyasiya ilə tanış olaq. Bu simulyasiya SpaceX tərəfindən Crew Dragon layihəsi ilə bağlı hazırlanmışdır. İndi isə gəlin, bunu araşdırmağa keçək. Bu ekranda gördüyünüz kimi ISS-ni, yəni kosmik stansiyanı bizim Dragon 2-yə bağlamalıyıq. Gördüyünüz effektlə gəlir. Qarşımıza ISS çıxdı, yəni Beynəlxalq Kosmik Stansiya. Biz burada birləşdirməli olacağıq. Bunu etmək deyim ki, çətindir, yəni öyrənməniz lazım gəlir. O gördüyünüz yaşıl kvadratın içindəki kiçik kvadrata yerləşdirməliyik. Əgər yanlış yerləşdirsək, səhv olur. Gravity on və Earth Flat and Oplate Shifferoid var. Burada siz yer cazibə qüvvəsi istəyib istəmədiyinizi və yerin düz və yaxud da kürə olub istədiyinizi yazırsınız. Yəni, istədiyiniz standartları yoxlaya bilərsiniz burada. Bu da maraqlı bir simulyasiya idi. Videonun altında linki var. Videonu izlədiyiniz üçün təşəkkürlər. Videomuz bu qədər idi. Gələn videolarda görüşmək diləyi ilə sağ olun.